Milli Məclisin bugün keçirilən iclasında vergi məcəlləsinə dəyişiklik layihəsi üçüncü oxunuşda müzakirəyə çıxarılıb. Xəzər Xəbərin məlumatına görə dəyişikliklə idman mərc oyunlarının lotereyalarla oxşar hüquqi rejimdə vergi qanunvericiliyi baxımından tənzimləməyə cəlb edilməsi nəzərdə tutulur. Lotereyalardan və idman mərc oyunlarından pul şəklində əldə edilən 500 manata qədər uduşlar gəlir vergisindən azad edilib. Layihədə həmçinin aşağıdakılar nəzərdə tutulur: idman mərc oyunlarının lotereyalarla oxşar hüquqi rejimdə vergi qanunvericiliyi baxımından tənzimləməyə cəlb edilməsi, lotereyalardan və idman mərc oyunlarından pul şəklində əldə edilən 500 manata dək uduşların gəlir vergisindən azad edilməsi, idman mərc oyunlarının operatoru və idman mərc oyunlarının satıcılarının, habelə lotereya təşkilatçısı və lotereya biletlərinin satıcıları olan şəxslərin sadələşdirilmiş vergi ödəyicisi kimi təsbit olunması, habelə bu sahədə vergi tutma obyektinin və vergi dərəcə dəqiqləşdirilməsi. Azad edilməsi. Əvvəl gəlir və mənfəət vergisi ödəyirdilər. Müzakirələrdən sonra dəyişikliklər üçüncü oxunuşda səs verməyə qoyularaq qəbul edilib.